Belə bilmədim, hara olsana qurma. Sən vətənə bu qədər mi bağlıydın? Hər gün dedirdin mən əzgər gedirəm. Söylürdün, deyirdin mən gedim vətən qoruyacağım. Vətənə o qədər bağlıydın sən. Hüseyin Öpavək, qəşəm oğlu. 2019-cu ilin yanvarın birində əsgər gedirəm. Birində yaşı tamam olur, 18 yaş. Dördündə əsgər gedir. Fevral ayının 16-sında Pirsiyaqası olub. Pirsiyaqada da özüm getmişəm, iştirak eləmişəm. Hər şey yaxşı idi. Özü də yaxşı idi. İki gündə telefonla danışmışam, yenə yaxşı idi. Hər şey yaxşı idi. Adını kursa yazdırmışdı, deyirəm, gecə kursda oxuyub gəlib devlətimə qulluq eləyəcəm, xalqıma qulluq eləyəcəm. Fevral ayının 21-də nə olduysa bilmirəm, gün orta saatlar namazıya gəldi, dedi ki, dedilər ki, oğlum vəziyyəti pisdir, özümü çatdır. Mən getdim, yenə də gördüm ki, oğlum komadan da. Hadisədən neçə gün əvvəl oğlunuzdan danışmışdınız? Hadisədən iki gün qabaq mən telefonla danışmışdım. Hər hansı bir problemi vardı? Heç bir problemi yox idi, heç nə yox idi. Oğlunuz əsgərliyə gedənə qədər sağlığına bağlı vəziyyət necə idi? Yaxşı idi, heç bir problem yox, heç xəstəlik yox. Bəs səbəb kimi nə göstərdilər? Səbəb onu göstərdilər ki, meningit bildirim sürətli virus yadı. Dedilər, başına virus düşüb, bildirim sürətli. Səbəb onu göstərdilər, amma mənim oğlum sapalım sağlam idi. Desinlər, bax, buradakıların hamısı. Hər hansı bir şübhəli məqam var bu məsələdən bağlı? Şübhəli məqam, mən nə deyim? Mən yanda döydüm, görməmişdim. Çünki mən oğlumu sağ-sağlam qov gəlmişdim orada. Telefonla danışanda da sağ-sağlam idi. Dedi ki, mən 5-ci günü gedəcəm, dedi Şirvana. Böyrüflər, mən Şirvana gedəcəm. O da 4-cü günü bax, belə oldu, vəziyyəti belə oldu. Mənim şübhələndiyim, heç nədən şübhələnməyim, nədən şübhələnəsəyəm. Mən elə deyirəm, görə niyə belə oldu, durdu o yerdə. Heç bir xəstəliyi də yox idi, heç vaxt uşaq vaxtda xəstələməyib, heç vaxt həkimə düşüb. Həmin hərbi sizə gedib əsgər yoldaşlarına maraqlandınız? Əsgər yoldaşlarını mən birinci tanımıram, bölmüşdülər, tanımıram da. Mən komandirlə danışdım, komandir də mənə məlumat verdi ki, səhər-səhər tezlərinə saat 4-də belə olur. Yaxşı, sabah-sabah da səhər-səhər yemək yiyib. Yemək yiyəndən sonra da vəziyyət ağırlaşıb götürürlər hospitala. Artıq hospitala çatanda o hüşsüz vəziyyət deymiş. Siz morqda cəsədə baxdınız? Hər hansı bir xəsarət falan var mı? Heç nə yox idi. Xəsarət zadı heç nə yox idi. Mən yazılı olaraq onların ərzə verdim prezidentimizə. Mehriban xanıma da verdim, müdafiə nazirinə də verdim. Ərzədən onların heç birinə mənə cavab gəlmədi. Cavab gəlmədi? Gəlmədi, yox. Onlar elə eləməliydi, eləməməliydilər. Onlar onu nahadi götürməliydilər qospitala. Hərbi səntim məntəqəsində vurublar yenə? Hərbi səntim məntəqəsində vurublar. Qızdırması düşüb gəlib sabah-sabah. Yemək yerindən sonra yerə qızdırma qalıb. Bunlar oraya çatdırana qədər, o həkimlər biraz analiz, nələrsə götürənə qədər o huşunu itirib. Aparırlar qospitala yerləşdirirlər. Mən tələb edirəm. Mən müdafiə nazirinə, İlham Əliyevə, Mehriban xanıma ərizə yazmışam. Onların heç birinə mənim cavabım gəlməyib, cavab gəlməyib. Mən tələb edirəm ki, bu iş bir də təzdən qaldırılsın, təzdən baxılsın. Burada şübhəli məqamlar var. Bu yarım saatdan içində, bir dəqiqənin içində bu qızdırma qalxım onu öldürə bilməzdi. Çünki bunlar onu gecikdiriblər. Gecikdiriblər qızdırması, olan kimi onu götürməliydilər, götürməyiblər. Ya başqa tələbiniz nədir? Mənim başqa tələbim odur ki, bu iş təzdən qaldırılsın, təzdən baxılsın. Oğlumun işinə təzdən baxılsın, görək dərdə nədir, niyə belə olur. Mən, biz imkansızlıqdan, biz gedib onun əsgər yoldaşlarını tapıb, mən onlardan götürə bilmədim, heç nə cavab ala bilmədim. Kasıbçılıqdan, imkansızlıqdan. Mən istəyirəm, mənim oğlum o qədər vətənpərvər olduğu üçün, o qədər vətənə bağlı olduğu üçün, vətəni bu qədər sevdiyi üçün mənim oğluma ad verilsin. Mən bunu tələb edirəm, istəyirəm, xahiş edirəm, Mehriban xanımla. Mənim Mehriban xanım başa düşər. O da mənim kimi bir anadır. O da mənim kimi evlad sahibidir. Yəqin ki, o məni başa düşər, mənim oğlum əsgəri də. Elə ki, olmasının bu qədər sevindiyinə, bu qədər